Salam, Xətai rayonu 261 nömrəli məktəb liseyin ibtidaisinin müəllimi Dadaşova Fidan. Gəlin yeni mövzu ilə tanış olaq. Biz müstəqil Azərbaycan Respublikasında yaşayırıq. Bu müstəqilliyimizi səciyyələndirən bir çox üstünlüklər və xüsusiyyətlər var. Gəlin bu xüsusiyyətləri sadalayaq. Azərbaycan Respublikasının prezidenti var. Azərbaycan Respublikasının milli ordusu var. Azərbaycan Respublikasının dövlət rəmzləri var. Azərbaycan Respublikasının milli pul vahidi var. Hər bir dövlətin özünə məxsus pul vahidi var. Bu pula milli pul deyilir. Azərbaycanda da milli pul vahidi manatdır. Elə bu gündə biz milli pul vahidi haqqında geniş söhbət açacağıq. Manat kağızdan, qəpik isə metaldan hazırlanır. Azərbaycanda kağız pullara əskinaz deyilir. Müxtəlif dövlətlərdə müxtəlif pul vahidlərindən istifadə olunur. Məsələn, Amerika Birləşmiş Ştatlarında dollar, Türkiyədə lirə, İranda tümən, Gürcüstanda lari və s. nümunələr göstərə bilərik. Pul, dövlət və bərəkət rəmzidir. Pula hörmətlə yanaşmalıyıq. Pulu cırmaq olmaz. Üzərində qələmlə heç bir qeydlər aparmaq olmaz. Azərbaycanda olan əskinaz növləri ilə tanış olaq. 1 manat, 5 manat, 10 manat, 20 manat, 50 manat, 100 manat. Gəlin indi qəpiklərin növləri ilə tanış olaq. 1 qəpik, 3 qəpik, 5 qəpik, 10 qəpik, 20 qəpik və 50 qəpik. Azərbaycanda ən böyük kağız pul 100 manatdır. Ən kiçik 1 manatdır. Qəpik pullar içərisində də ən böyüyü 50 qəpik, ən kiçiyi 1 qəpikdir. Pulumuz halallıq və təmizliyi sevir. Pulu qənaətlə xərcləmək lazımdır. Valideynlərimiz işləyir və bu işin müqabilində də əmək haqqı alırlar. Əmək haqqı Azərbaycan manatı ilə ödənilir. Pulumuzun qədrini bilməliyik. Çünki halal zəhmətlə valideynlərimiz bu pulu qazanır. Valideynlərimizin qazandığı bu pul ailə büdcəmizi təşkil edir. Ailə büdcəmizdən də zəruri ehtiyaclarımızı ödəmək üçün istifadə edirik. Bizim gündəlik həyatımızda müxtəlif zəruri ehtiyaclarımız ola bilər və biz çalışmalıyıq ki, həmin zəruri ehtiyaclarımız ailə büdcəsinə uyğun olsun, ailə büdcəsini keçməsin. Əks halda müxtəlif çətinliklərlə qarşılaşa bilərik. Məsələn, nümunə göstərə bilərik. Məktəb ləvazimatlarını alan zaman pul ödəyirik. Məktəbə yollanarkən hər hansı bir nəqliyyat vasitəsindən istifadə edərkən yenə də pul ödəmək lazımdır. Fəsillərə uyğun geyinməliyik ki, bədənimiz sağlam olsun. Bunun da nəticəsində yenə də pul ödəməli oluruq. Hər bir fəslin özünə məxsus geyimlərini almaq üçün valideynlərimiz pul xərcləyirlər. İnsanın yaşam amillərindən biri olan qida üçün də yenə də pul lazımdır. Müxtəlif alış-verişlər edərkən biz həmin aldıqlarımız məhsullarının dəyərini pulla ödəməliyik. Yenə də pul lazımdır. Bax, görürsünüz mü uşaqlar, valideynlərimiz nə qədər çalışır, halal zəhmətlə pul qazanır. Və biz də çalışmalıyıq ki, həmin valideynlərimizin qazandığı bu halal pulları qənaətlə xərcləyək. Pul insanın həyatında böyük rol oynayır. İnsan gündəlik həyatında müxtəlif ehtiyaclarını bu pulla ödəyir. Ancaq çalışmaq lazımdır ki, bu qazanılan puldan qənaətlə istifadə edək. Məişətdə elə ehtiyaclarımız da vardır ki, onlar da pulla ölçülür. Yəni, pulla onların dəyərini ödəyirik. Bunlar elektrik, qaz və sudur. Deməli, məişətdə biz elektrikdən də qənaətlə istifadə etməliyik.
qaz sobasından da qənaiyyətlə istifadə etməliyik. Biz bilməliyik ki, nə qədər çox işlədəriksə, o qədər də valideynlərimiz pul ödəməli olarlar. Kağız pulların üzərində müxtəlif şərti işarələr və şəkillər təsvir olunmuşdur. Gəlin bunların bəziləri ilə tanış olaq. Məsələn, 1 manat. 1 manatın bir üzündə Azərbaycanın xəritəsi, digər üzündə isə Azərbaycanın muğam çalğı alətləri, tar, kamança və dəf təsvir olunmuşdur. Bu da Azərbaycanın mədəniyyətindən xəbər verir. 5 manatın bir üzündə kitablar, digər üzündə isə xəritə və Azərbaycanın inkişaf tarixi, Qobustan qayalıqları təsvir olunmuşdur. 10 manat. Əskinazın üst tərəfində qədim Bakı, Şirvanşahlar sarayı, Qız qalası köhnə qala divarlarının fonunda verilmişdir. Digər tərəfdə isə Azərbaycanın xalça naxışları çap edilmişdir. 20 manat. Əskinazın üst tərəfində qüdrət nişanəsi olan qılınc, dəbilqə, qalxan və sülh rəmzi xarı bülbül təsvir olunmuşdur. Əskinazın arxa tərəfində isə Azərbaycanın milli naxışları çap edilmişdir. 50 manat. Əskinazın üst tərəfində gələcəyin timsalı, yüksəliş əlaməti, pillələr, günəş, kimyəvi riyazi simvollar təsvir olunmuşdur. Digər tərəfində isə qədim Azərbaycan xalça sənətinin ornamentləri çap olunmuşdur. 100 manat. Əskinazın bir tərəfində memarlıq rəmzləri, digər tərəfində isə xalça naxışları çap edilmişdir. Bir sözlə deyə bilərik ki, Azərbaycan milli pul vahidi olan manatın üzərində Azərbaycanın qədim tarixi, mədəniyyəti, adət-ənənələri, milli dəyərləri öz əksini tapmışdır. Diqqətinizə görə təşəkkür edirəm.